红色是表示你的专注力显示的很高。 Çinin bu ibtidai məktəbində mavi rəng görən müəllimlər çox narahat olurlar. Onlar kimin nə zaman diqqətsiz olduğunu dəqiq bilirlər. Ağ o deməkdir ki, siz internetə qoşulmamısınız. Bu başbandları hər bir şagirdin konsentrasiya səviyyəsini ölçür. Sonra məlumat birbaşa müəllimin kompüterinə və valideynlərə göndərilir. Çinin süni intellekt sahəsində qlobal lider olmaq üçün böyük planları var. O, insanların üzləri ilə alış-veriş etdikləri nağdsız iqtisadiyyatı təmin etdi. Üz tanınması olan nəhəng müşahidə kameraları şəbəkəsi polisə vətəndaşları izləməyə kömək edir. Yeri gəlmişkən, bəzi məktəblər ölkədə yüksək texnologiyalı təhsilin gələcəyinin necə görünə biləcəyinə dair fikirlər təqdim edir. Seçmək istəyirsinizmi? Çox yaxşı. Sinif otaqlarında şagirdlərin sağlamlıq və fəaliyyət səviyyələrini təhlil edən robotlar var. Şagirdlər onların yerlərini izləyən çipləri olan forma geyinirlər. Hətta şagirdlərin dərs zamanı telefonlarını nə qədər yoxladığını və ya əsnədiyini izləyən müşahidə kameraları var. Bu cihazlar Çinli internet istifadəçilərini təşvişə salıb. Lakin məktəblərdə deyirlər ki, uşaqları süni intellekt təhsili sahəsində dünyanın ən böyük təcrübələrindən birinə yazdırmaq üçün valideyn razılığını almaq onlar üçün çətin olmayıb. Güclü alqoritmləri bəsləyərkən şagirdlərin qiymətlərini yüksəltməsi gözlənilən bir proqram. Biz əyalətin bir hissəsindəyik və burada milli araşdırma və inkişafla bağlı heç bir problem yoxdur. Hökumət texnologiya nəhənglərini, startapları və məktəbləri bir araya gətirərək layihəyə milyardlarla dollar xərcləyib. Şanxaydan bir neçə saatlıq məsafədəki ibtidai məktəbdə süni intellekt texnologiyasının sinifdə necə tətbiq olunduğunu görmək üçün eksklüziv giriş əldə etdik. Bu 5-ci sinif üçün gün beyindən gələn dalğaları tutan cihazı taxmaqla başlayır. Şagirdlər daha sonra meditasiya ilə məşğul olurlar. İndi təsəvvür edildi ki, qəlbimiz azacıq işıqla işıqlanır. Cihaz Çin istehsalıdır və ikisi qulaqların arxasında və biri alında olmaqla 3 elektroda malikdir. Bu sensorlar beyindəki neyronlar tərəfindən göndərilən elektrik siqnallarını alır. Sonra neyron məlumatları real vaxt rejimində müəllimin kompüterinə göndərilir. Beləliklə, tələbələr riyaziyyat problemlərini həll edərkən müəllim kimin diqqət yetirdiyini və kimin diqqət etmədiyini tez öyrənə bilər. Sonra sinfin nə qədər diqqətli olduğunu göstərən hesabat yaradılır. Hətta 10 dəqiqəlik fasilələrlə hər bir şagirdin konsentrasiya səviyyəsini təfərrüatlandırır. Sonra valideynlərin söhbət qrupuna göndərilir. Hesabatlar təfərrüatlıdır. Lakin bu cihazların həqiqətən işlədiyi və dəqiq nəyi ölçdüyü sirr olaraq qalır. Bu o qədər də aydın deyil. Başbandlarının həqiqətən konsentrasiyanı ölçə biləcəyi ilə maraqlandı. Ona görə də müxbirlərimizdən biri cihazı sınadı. Bu arxasında hələ də kifayət qədər az araşdırma olan yeni bir texnologiyadır. Theodor Zanto, Kaliforniya Universitetində San Fransiskoda işləyən nevroloqdur. O, elektroensefalografiya adlanan və EEG kimi tanınan bu texnologiyanın uşaqlar üzərində sinifdə istifadə edildiyini öyrənəndə təəccübləndi. Bu, adətən xəstəxanalarda və laboratoriyalarda həkimlər tərəfindən istifadə olunur. EEG artefaktlara çox həssasdır. Və buna görə də əgər siz qaşınırsınızsa və ya biraz tərpənirsinizsə və ya EEG düzgün qurulmayıbsa və ya elektrodların yaxşı təması yoxdursa, bu siqnala təsir edir. Yanlış oxuma şansına baxmayaraq, müəllimlər bizə dedilər ki, başbandları şagirdləri daha intizamlı olmağa məcbur edir. Şagirdlərin sinifdə suallara cavab vermələri zamanı onların səsi həmişəkindən daha uca oldu. Müəllimlər deyirlər ki, şagirdlər indi dərs zamanı daha çox diqqətlidirlər və bu onların daha çox oxumağa və yüksək bal toplamağına səbəb olub. Dərsdə mən diqqətlə qulaq asırdım. Ev tapşırığını düzgün yerinə yetirdim. Oho, yaxşı alınıb. Amma bütün şagirdlər bu qədər həvəsli deyirlər. Ev tapşırığını düzgün yerinə yetirdim. Sinifdə olarkən yaxaladığımız bu 5-ci sinif şagirdi valideynlərinin onu aşağı diqqət balına görə cəzalandırdığını söylədi və bu cür məlumatlar şagirdlər üçün yeni bir təzyiq növü yaradır.
Müsahibə etdiyimiz şirkətlər məlumatların hökumət tərəfindən maliyyələşdirilən tədqiqat layihələrinə keçə biləcəyini söylədi. Verilənlərin təsiri məlumatların hara getdiyi barədə aydın olmayan valideynlərlə danışdıq və onlar çox əhəmiyyət vermədilər. Santos deyir ki, heç bir məxfilik qorunması ehtimalı yoxdur. Sinifdə əgər siz fərdi şagirdi qiymətləndirməyə çalışırsınızsa, onu həqiqətən anonimləşdirə bilməzsiniz. Ekspertlər və vətəndaşlar ölkənin süni intellektlə böyük təkan verməsinin müxtəlif aspektləri barədə həyəcan təbili çalırlar. Bu sinif otaqları gələcək nəsillər üçün laboratoriyadır və bu yeni alətlər potensial olaraq 200 milyon şagirdə qiymətlərini yüksəltməyə kömək edə bilərmi? Bütün bunların necə nəticə verməsi onlar yetkin vətəndaşlar olana qədər aydın olmayacaq.